Bakı Humanitar Kolleci müəllimləri sözü gedən təhsil müəssisəsinin qarşısında işdən azad edildikləri üçün etirazlarını bildiriblər. Onların sözlərinə görə 2019-cu ildən Təhsil Nazirliyinin əmri ilə rəsmi şəkildə müddətsiz işə qəbul edilmiş 67 müəllimdən qeyri-qanuni işə götürülmələri səbəb göstərilərək ərizə yazmaları tələb edilib. Müəllimlər göstərilən səbəbin əsassız olduğunu və bu məlumatın onlara sentyabr ayında verildiyini, lakin ən azından 2 ay öncədən xəbərdarlıq edilməli olduğunu bildiriblər. Təfərrüatlar video reportajda. Ramazanlı sənəm. Deməli, Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin nəzdində olan Bakı Humanitar Kollecin musiqi nəzəriyyəsi müəlliməsiyəm. Deməli, mən həm ali təhsilli diplomum var, həm də ki, fərqlənmə diplomum və özümün də evdə xəstə bacım var. Birinci qrup erməni terroruna məruz qalmış Günay Ramazanova adlı erməni terroruna məruz qalmış birinci qrup Əlil bacım var. Lalkar şikəst özdə. Anam da böyrək xəstəliyindən əziyyət çəkir. Mən 2019-cu ildə deməli, Təhsil Nazirliyinin əmri ilə müddətsiz işə qəbul olmuşam. Və indi isə bizə, şəxsən mənim özümə və mən 2019-cu ildə qəbul olan müəllim kolleqalarına deyirlər ki, sizi 2019-cu ildə qeyri-qanuni işə götürüblər. Məqsəd budur. Biz də deyirik, necə olur bizi müddətsiz işə qəbul edirlər, amma qeyri-qanunidir. Axı bunun Təhsil Nazirliyinin dövlətin xəbəri var bundan. Biz buna maaş alırıq, hətta bizə kredit verirlər. Bu necə olur ki, qeyri-qanuni ola bilər? Biz bu sualın cavabını istəyirik. Bizə nə ayın 29-udur, sentyabrın 29-udur, nə dərs veriblər bizə, bizə nə dərs verməyiblər, gəlmişik, biz öz vəzifəmizi daşıyırıq, biz hərə bu kollecin müəllimləriyik. Bizə bildirişlər gəliblər, bildirişlərdə yəni möhürsüzdür. Yəni ki, nazirliyin əsas göstərmirlər. Yəni nazirliyin əmridir güya bu. Nazirlik siyahı göndərib ki, 47 işçiniz işdə ali təhsilli işçiniz işdən çıxarılsın. Mən tələb eləyirəm ki, şəxsən öz adımdan ki, musiqi nəzəriyyəsi və dirijorluq şöbəsində bütün müəllimləri imtahan eləsinlər və attestasiya eləsinlər ki, yəni o müəllimlər necə olur ki, o boyda nəzəriyyə şöbəsində məni çıxarıblar, nədir 2019-cu il söhbəti ilə ki, 2019-cu ildə və ya müəllim işə qəbul olub, Təhsil Nazirliyinin əmri ilə qəbul olub da. Yəni, ştat bağlansın, ya da ki, məni daimi işçi kimi qəbul eləsinlər. Çünki mənim ailə vəziyyətim çox gərgindir. Yenə dediyim kimi, mən Əlil qızın bacısıyam. Birinci qrup Əlil qızın bacısıyam. Evimdə problemlərim çoxdur. Anam xəstə, atam xəstə. Kredit bir yandan. Mənim özüm üzərində 5 minlik kreditim var. 3 illik götürmüşəm. İndi yaxşı, məni işdən sən tərk edirsən. Və yaxud müqavilə ilə götürürsən. Yaxşı, sən məni müqavilə ilə götürürsənsə, 1 illik götürürsən. Direktor Nərmin xanım mənə deyir ki, gəl sənə müqaviləyə cəlb eləyək. 1 ildən sonra, əgər sən müəllim kimi deyir, xoşumuza gəlsən, səni daimi işə qəbul eləyər. Bu nə dərəcədə düzgündür? Məni qəbul eləyən edib, Təhsil Nazirliyimiz qəbul eləyib, 2 ildir işləyirəm. İnanırsa, bugün ayın 29-u, sentyabrın 29-u. Baxmayaraq ki, mənə dərs verməyiblər. Amma mən gəldim dərsimə, özümü bir müəllim kimi, tələbələrim məndən necə pis olublar, hamısını mən onu video görüntüləri də çəkmişəm. Necə pis olurlar ki, müəllimə, sizin kimi müəllimləri işdən çıxardırlar. Mən Əhmədova Əfsanə. Deməli, 2010-cu ildən Bakı Humanitar Kollecində fəaliyyət göstərirəm. 1 il laborant, 7 il müəllimə, 3 ildə də şöbə müdür vəzifəsində çalışıram. Ayın 10-u, sentyabr ayın 10-u 2021-ci ildə məzuniyyətdən evdən işə gəldiyim gün Kamran Məsumov. Kamran Məsumov Nərmin Qaralıva direktorumuzun mavinidir. Bizim direktorumuz heç bir iclaslarda, heç bir tədbirlərimizdə gəlib bizlə özü danışmır. Kamran müəllim gəlir danışır. Kamran müəllim bizə dedi ki, sizin işinizə xitam verilib. Kamran Məsumov Bakı Humanitar Kollecinin direktor mavinidir. Nərmin Qaralıvanın direktor mavinidir. Yəni ki, bizi bu pandemiya günündə, biz də buna deyirik ki, bizə heç olmasa ən azından 2 ay qabaqcadan xəbərdarlıq olunmalıydı. Bəlkə mən gedib özümə başqa bir iş tapmalıydım. Mən bu ağır vəziyyətdə haradan gedim iş tapım? Mənim özüm tək qadın, tək anayam, himayəmdə övladım var, mən uşağımı tək böyüdürəm, mən cənab prezidentə üst tuturam, vitsa prezidentə, Mehriban xanım Əliyevaya üst tuturam. Bizə kömək eləsinlər. Mən Təhsil Nazirliyində qəbulunda da olmuşam, deyiblər sizə xəbər verəcək, biz indi onlardan xəbər gözləyirik. Və onlardan dünən Kamran Məsumov mənə zəng vurubdu ki, gəl ərizə yaz,
sən işdən azad ol. Mən də deyirəm, mən o ərzəni yazmayacağım. Onsuz da siz hamımız burada saxtakarlıq işləri ilə məşğulsuz. Mənim yerimə də elə saxtakarlıqdan bir ərzə yaz qoy. Dərs saatı da vermir, işdən də azad eləyir, amma mən portalda da yoxlayıram ki, mən hələ də şikayət eləmişəm əmək müfəttişliyinə də. Əmək müfəttişliyi deyir ki, siz hal-hazırda işdəsiniz. Amma 10 nəfər birdən elə bil ki, erməni üstünə gəlmişlər. Otağıma girdilər, 10 nəfər birdən heç bir sənəd təqdim eləmədən bütün əşyaları yığdılar. Mənim şəxsi əşyalarım da oradadır hal-hazırda. Deyirəm, qapını açın, öz şəxsi əşyalarımı götürüm. İmkan vermirlər. Bir də bir söz deyim, ən sonunda 10 milyonluq əhaliyə bəlli olubdur ki, kimin tərbiyəsi yerindədir? O insan 16 yaşında uşağa şam tutan deyən direktor, tələbiyə şam tutan deyən direktor hələ də vəzifədədir. Bizdə şübhə doğurur. Niyə o vəzifədədir? Bir də ki, o öz familiyası ilə deyir ki, mənim adamlarım var. Familiyam Nərmin Qaralovadır. Bu buna arxayındır. O Qaralovlara arxayındırsa, biz də prezidentimizə, Allahımıza arxayınıq. Bu qədər insanları, bu qədər müəllimləri əzmək olmaz. Burada kişi müəllimləri də var. 47 müəllim, Allah var. 67 müəllim. Mən Məmmədov Samir Rəşidoğlu. 2018-ci tədris ilindən Bakı Monitor Kollecində xanəndə kafedrasında müəllim işləyirəm. Və yeni rəhbərimiz gələndən sonra bu ilin dərs açılışında 2021-ci il sentyabrın 14-də Fənn Birliyi sədri tərəfindən kollecə dəvət buyurulmuş üçün məzuniyyətdən dərsə qayıtmamızla bağlı ərizə yazaq, yeni dərs ilinə davam edək. Bundan 10 gün sonra, 24-ü bizi iclasa yarım saat qalmış çağırıq var ki, iclasa kimi bəs iclas olacaq. İclasa bütün müəllimlər dəvət olunub, o müəllimlər üçün 47 dənə siyahıdan müəllim, bizdən də əlavə 20 müəllim, 67 ümumi müəllimdir bildiyimi deyirəm. Burada dərsin başlamasını biz düşündüyümüz halda iclasa məlum olur üçün 47 müəllim 2019-cu ildə qeyri-qanuni, müddətsiz işə götürüldüyünə görə işdən xaric olunur. Ad bu addır. Bəzi müəllimləri səbəb göstərirlər ki, ixtisas üzrə dərs yoxdur. Bəzi müəllimləri səbəb göstərirlər ki, şöbələr bağlanıbdır. Mən bir dənə sualı maraqlıdır ki, bunları başa düşdüm. Problem hamımızın problemidir, bu sözsüz. Ola bilər ki, nəyisə əldə tutub deyə bilərlər ki, səbəb budur. Amma maraqlısı budur ki, əgər haqqdan danışırıqsa, düzgün ifadələrimizi çatdırırıqsa, hər bir kəsə bəllidir. Burada başdır, ziyalı ailədir, yuxarı təbəqə, musiqiçilər, müəllim təbəqəsidir. Hər birimiz yaxşı bilirik ki, işte, o dərs aldığımız kollecdə, müəssisələrdə, universitetlərdə xanəndə müəllimlər və yaxud da ki, digər müəllimlər nəinki 8, 20, hətta 30 olanı var. Bizim müəssisədə 9 xanəndə müəllim olub, biri rəhmətə gedibdir bu illərin, bəllidir. 8 dənə xanəndə müəllim qalmışıq. 8 xanəndə müəllim. Mən özüm həm Asiya Zeynalını qurtarmışam, həm Azərbaycan Milli Konservatoriyasını bitirmişəm. İxtisasım, tam ixtisasım üzrə müəllim işləyirəm. Qeyri ixtisası tədris eləmirəm, qeyri ixtisasdan dərs demirəm. Bir bəhanə yoxdur. Əgər digər müəssisələrdə müəllim sayı 20, 30, 40-dırsa, bizim müəssisədə 8-dirsə, necə ola bilər ki, 2019-cu aşırı götürülübdür. Bunu bəhanə gətir, aşırı götürüb deyəndə, gəlin sual verəyim. Bizdə xanəndəlik sinifində müəllim 100-dür, 80-dir, 70-dirsə haqq qazandıraram. Amma ki, araşdırıb baxsanız ki, 8-ci dənə bizdə müəllim var. Keçən də hər bir müəllim, hər birimizə bəllidir ki, bir stavka yarımdan işləyibdir. Saatımız da yerindədir, təhsil də yerində, diplom da yerində. Hansı səbəbə? Bizə məcbur eləyirlər ki, bir sözdən, siz müddətsiz işə götürün. Bizi işə götürən, kimsə sıradan yoldan keçən bir şəxs götürməyibdir. Bizi götürübdür Təhsil Nazirliyi. Təhsil Nazirliyinin qolu, imzası, peçadı hər bir belə deyim, sənəd əsasında götürülmüş. Əgər qeyri-qanuni götürülsək biz, mən bu günlər mənim adına kredit də var. Qeyri-qanuni işdə heç bir müəllim, hər birimizə bəllidir ki, o pulu vermirlər. O pulu ayırmır dövlət. Demək ki, biz qanunu işləyirik. Bu bir. İkinci bir halda, saat yerində, üçüncü bir halda, əgər müəllim çıxarılırsa, ən azı 2 ay öncədən səbəb göstərilib çıxarılır. Dərs açılıb sentyabrın 14-ü, 15-i, sentyabrın 24-ü müəllim çağırılıb demir ki, deyilmir ki, daha doğrusu. Sizi işdən xaricə hansı səbəbə? Səbəb göstərir. Ailəli, hal-hazırda kirayədə qalan bir həftədir sənədi aparıb gətirirəm, faktla, sübutla deyirəm. Mən şəxsən rektorun qəbuluna girə bilmirəm ki, mənim bu diplomlarım, mənim əlilliyim, şəhid ailəliyim, mən bu sənədləri verə bilmirəm şəxsən ora ki, hansı səbəbə? Bu nəinki mən öz adımdan danışmam, problem hər birimizin problemidir. Bura yığılan adam kefindən yığılmayıbdır. Kefindən yığılan adam bu yağışda, bu soyuqda burada nə gəzir? Hər bir kəs sevinclə düşünür ki, tədris edir, tələbələrlə tanış olacaq, yeni dərs ilinə başlayır. Əksinə bizdə tamamilə başqa cürdür.
ayrı nə demək olar? Buna ad qoymaq olmur ki, buna bir fikir söyləmək olmur ki. Belə qanunsuzluq olmaz yəni. Təhsil nazirinin qəbulunda da olmuşam, Nizat müəllimin qəbulunda səhv eləmirəmsə. Dedi bizim şəxsən dedi xəbərimiz yoxdur. Araşdıracağıq, aydınlaşdıracağıq, narahat olmayın. Bir cavab gələcəkdir. Özüm Əliyeva Samirə 2019-cu ildə müddətsiz müqavilə yolu ilə bu kollecə daxil olmuşam və 9 illik bazadan gəlmiş şagirdlərə kimya fənnini tədris edirəm. Məhz 24-cü günü bizi aks zalına yığdılar ki, deməli Kamran Məsumov qeyri-qanuni şəkildə özə deyir ki, nazirin əmridir. Əmir gəlib ki, sizin 2000 tək mənim yox. Orada olan 47 dənə müəllimənin 20 nəfərdə əlavədir o müəllimlərdə. Bəs siz hamınız qeyri-qanuni şəkildə müddətsiz müqavilə ilə işə qəbul olunmuşsunuz. Dünənlərdə mənə telegram gəlib, telefonumda da şəkli var ki, 177-ci maddəyə əsasən əmək məcəlləsinin sizin ştata deməli xitam verilir. Əgər ştata xitam verilirsə, onda bütün o ştatın hamısı bağlansın. Niyə görə mənim dərs yüküm bölünmədi? Qabaqcadan bölünmüşdü də, verilmişdi də. Sonra mənim dərs yükümü saxlatdırdılar, vermədilər. Bugün gəldim ki, dərs yükümlə maraqlanam. Dedilər, dərs yükü yoxdur. Ancaq qaçır. İnsanlardan uzaqlaşır, qaçır. Mən dediyim bu qədərdir. Cənab Prezidentimiz də söyləyib ki, pandemiya dövründə heç bir məmur özbaşınalığından istifadə etməsin. 67 dənə müəllimi necə çölə atmaq olar? İlin günün bu vaxtı, pis dövrdə, çətin vəziyyətdə yaşayan biz pedaqoquq, biz müəlliməyik, biz Azərbaycan vətəndaşıyıq. Cənab Prezidentimiz Mehriban xanım Əliyeva bu işə əncam çəksin. Təcili surətdə özdə biz rica edirik. Zadə Əli Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tərkibində Bakı Humanitar Kollecinin xanəndə müəllimi. Və bizi 24 bəlli səbəbdən 24 sentyabr saat 5 radələrində iclasa yığaraq işimizə xitam verilməsi haqqında bizə məlumat veriblər. Daha sonra biz bir neçə dövlət orqanlarına müraciətimizdən sonra bizə təklifləri bu olur ki, müddətsiz müqavilə ilə biz işə götürülmüşük və həmin müddətsiz müqaviləmizi birillik müqavilə ilə öz ərzəmiz yazacağımız halda bizə işə qayıtan iş verəcəkləri ilə belə deyək, bizə vəd veriblər. Ancaq biz təbii ki, bunu qəbul etmirik. Biz çünki bura bu kollecin daimi müəllimiyik, müddətsiz müddətə müqavilə ilə 2019-cu ildən bu yana qəbul olan müəllimlərə aid ediblər və güya ki, bəli, əlbəttə ki, təhsil nazirinin əmri ilə güya ki, biz qeyri-qanuni ancaq belə bir şey yoxdur. Təhsil nazirliyi ilə də bunu təkzib ediblər. Hal-hazırda araşdırmalar da gedir və biz burada cənab prezidentimizdən, Ali Baş Komandanımızdan, Mehriban xanım Əliyevadan bizə kömək etmələrini, səsimizə səs vermələrini xahiş edirik və biz inanırıq ki, bu işi öz nəzarətlərinə götürəcəklər. Ulu Öndər də həmişə deyirdi ki, müəllimlik müqəddəs peşədir. Müəllimi haqsız yerə incitmək özü bir cinayətdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.